Hüququndan keçən əskər. Hərə bir qəhrəman oldu. Bəli, onlar azadlığın, müstəqilliyin bariz nümunəsi vətənin qoruyucu igidləridir. Bugünün suverenliyi də onların sayəsindədir. Vətənimizi bütöv edən, düşmənin ayağını bizim torpaqlarımızdan dəf edən də onlardır. Heç nəyi, heç kimi gözə almayıb, canını fəda edənlər də onlardır. Belə qəhrəmanlardan biri də Səbuhi Rövşənoğlu Sadıqovdur. Səbuhi Rövşənoğlu Sadıqov 9 may 1996-cı ildə Biləsuvar rayonunda anadan olmuşdu. Əslən Füzuli rayonundan olan Sadıqov Səbuhi, Bakı şəhəri, Nərmanov rayonu 73 sayılı tam orta məktəbdə təhsil almışdı. Uşaqlıq yaşlarından idmanı böyük həvəsi olan Səbuhi Sadıqov, kiçik yaşlarından karate, kickboks ilə məşğul olmuş, 8-9-cu sinifə kimi klublar arası turnirlərdə iştirak etmişdi. Daha sonra sərbəst güləşlə məşğul olmağa başlayan Səbuhi, Azərbaycan Güləş Federasiyasının milli yığmasının üzvü olmuşdu. O, Respublika daxilində və beynəlxalq yarışlarda dəfələrlə müxtəlif dərəcələrlə təltif olunmuş, çempion adını qazanmışdı. MMA, yəni qaydasız döyüş növü üzrə profesional olaraq məşğul olmuşdu. Ultimax Döyüş Növləri Federasiyasının üzvü idi. O, bir çox yarışlarda Azərbaycan Respublikasını təmsil edərək, qazandığı nailiyyətləri ilə bayrağımızı yüksəltmişdi. 2014-cü ildə Azərbaycan Respublikası xüsusi təyinatlı qüvvələrdə 1 il 6 ay xidmət etmişdi. 2015-2017-ci illərdə Ultimax Döyüş Növləri Federasiyasının təşkil etdiyi Bakı çempionatında və 2017-ci ildə Respublika çempionatında qalib olmuşdu. Gürcüstan Respublikasında Dünya çempionatında profesional kəmər uğrunda mübarizə aparmış və qara kəmər qazanmışdı. Bununla yanaşı, şəxsi komanda fight klubunu yaradaraq çoxlu sayda özü kimi tələbələr yetişdirmişdi. Gürcüstan Respublikasında Ultimax döyüş növləri üzrə keçirilən 3-cü Dünya çempionatında bir tələbəsi dünya çempionu olmuş, digər 3 tələbəsi isə fərqli dərəcələrdə 3-cü yeri qazanmışdılar. 28 sentyabr 2020-ci ildə vətən müharibəsinə könüllü olaraq yollanan, ailəsi ilə vətən dardadır deyərək sağollaşan Səbuhi Sadıqov, dua et ana, mən arzuma çatım sözlərini demişdi. O, vətən müharibəsində Azərbaycan Respublikası xüsusi təyinatlı qüvvələrində kəşfiyyatçı kimi 37 gün xidmət etmişdi. Füzuli, Xocavənd, Hadrut, Cəbrayıl, Qubadlı, Laçın istiqamətində gedən döyüşlərdə iştirak edən Səbuhi Rövşənoğlu Sadıqov, oktyabrın 24-də Laçın istiqamətində gedən döyüşlərdə qəhrəmancasına şəhid olmuşdu. Noyabrın 5-də Füzuli rayonunun Əhmədbəyli kənd qəbirstanlığında dəfn olunub. Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatılan və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Səbuhi Rövşənoğlu Sadıqov ölümündən sonra vətən uğrunda Cəbrayılın azad olunmasına görə və Qubadlının azad olunmasına görə medalları ilə təltif edilib. Allah bütün şəhidlərimizə rəhmət etsin.